Ötən gün mediada Mingəçevirdə təcili yardım briqadasının təhqir və onlara güc tətbiq olunması haqqında xəbər yayıldı. Bildirildi ki, çağırış ünvana çatan zaman təcili yardım avtomobilində olan həkim və digər üzvlər təhqir edilib. Hadisə Mingəçevir şəhəri Günəşli Massivi 15-ci Bağ küçəsində baş verdiyi bildirildi. Məsələ ilə bağlı əməkdaşlarımız həmin ünvanda olub hadisənin təfərrüatlarını öyrənən zaman küçə sakinləri bildirib ki, təcili yardım avtomobilləri çağırış zamanı gec gəlir. Həmçinin yardım göstərildikdən sonra xəstələr xəstəxanaya aparılmır. Məcbur qalan sakinlər taksi və digər avtomobillərlə xəstəxanaya getməyə məcbur qalırlar. Digər bir sakin isə tibb ocağında növbəlik sisteminin çətinlikləri olduğunu bildirdi. Mingəçevir xəstəxanasından isə baş verən hadisə ilə bağlı hər hansı açıqlama verilməyib. Çağırıq, yarım saatdə 45 dəqiqə həmin gəlir. Deyir ki, bizdik bir günah yox. Xəstəyə baxırlar. Baxırlar, gəlir yardımını elir, küsən başına satır, yenə həmənki vəziyyətdir. Orada da yatırım eləmir. Deyir, günü də 35 manat, 30 manat vergilən, orada da xəstənin yanında da qalsınlar. Yəni xəstənizi aparmır da? Aparmır, deyir, gərək de, ölüm vəziyyətində ola, ondan sonra aparaq. Siz neyiniz o vəziyyətdə? O vəziyyətdə məcburuq özümüz taksiyə qoyub, özümüz aparmağa. Siz ona görə belə sparaşısınız onunla. Bəli, sparaşır deyəndə ki, yəni belə dərdimizi deyirik, onlar deyir ki, yəni bizlik də öldü qadan qalın, biz heç nə eləyə bilmirik. Bıraxsın da 11 dənə skoru dənib, skorun şey, balinsan qabağında, palinqınqan qabağında. Niyə bıraxmır skoruları? Bu boyda Mingəçevir şəhərində 4 dənə skoru nə deməkdir? Ayıf da ölü bu. Yəni bir dəfə skoru çağırmışam, o da gəlib vaxtında, məsəl üçün, gec gəlmir, açığın deyim, nə mən? Yəni mənim şəxsən çağırışıma, durum deyim ki, məsələn, narazı deyirəm. Mən məsələn, balinsan, ümumiyyətlə, Mingəçevir şəhər, Birləşmiş Xəstəxananın ümumi deyəndə mən narazıyam ki, mən gedirəm, ağrıyıram, həkimə düşmək üçün düz səhər getsəm, 9-da getsəm, mən axşam bəlkə 2-yə, əgər çatsa o da mənə, axıda da həkim deyir ki, mənim demək limitim bugün qutardı. Qutardıq bundan da, mən demək bir günü itirdim, heç nə əldə edə bilmədim, həkim nəmənə baxmadı. Qayıtdım, gəldim, sabah gedirəm səhər suyunu, yenə o vəziyyətdə. Növbə növbə, hara getsən növbədir.